Şəyğər qardaş, belə bir sual var ki, Peyğəmbər sallallahu əleyhi və səlləm belə bir, bir hədis var ki, insanın niyyəti əməlindən daha böyükdür. Əgər varsa buna səhvona verəcəksiniz. Hədis kimi yoxdur. İnsanın niyyəti əməlindən daha genişdir, daha böyükdür. Hədis kimi Peyğəmbər sallallahu əleyhi və səlləm demir bunu. Bu söz Yahya ibn Abi Kathir tabi'inlerden olub tabiinin sözüdür. Deyir ki belə deyir: Ta'allamu an-niyyata fa-innaha ablaghu min al-amal. Siz niyyət etməyi öyrənin deyir. Çünki niyyət etmək əməldən daha əblagdır. Əblag nə deməyidi? daha geniş, daha böyükdür. Daha əblaqdır. Niyyət əməldən daha əblaqdır. Ona görə deyir, niyyəti öyrənin. Bu tabinin sözüdür, hədis deyil bu. Və bu səhihdir. Nusus buna dəlalət edir. Niyyət əməldən daha əblaqdır. Nə mənada? Məsələn, sən bir əməli etməyə niyyət etdin. Evdəsən. Gedib o əməli işlədə bilmədin. Hə? Maniələr çıxdı. Səvab yazıldı yoxsa yox? Sənə səvab yazıldı. Əməli etməmsən, lakin səvab yazılıb. Niyyət əməldən əbләğdə yoxsa yox? Başa düşüldü söhbət? Ona görə də deyilir ki, Yahya ibn Əbi Kəsir alayhə rahmetullah taallamu an-niyyata. Niyyəti öyrənin deyir. Niyyət eləməyi öyrənin. Bu Allahın fəzilətidir bu ümmətə. Sən məsələn bir çox əməllərə Əməl etməyi niyyət edirsən. Sən niyyətini elə indidən. O əməli edə bilməsən də, o əməl çıxmasa da səndə niyyətə görə savab qazanırsan sən. Ona görə də deyirlər ki, niyyət əməldən daha əbələğdir, daha böyükdür, daha genişdir. Cəhd olmalıdı amma. Cəhd etməsan da niyyət etdin bir əmələ, salih əmələ qazandı savab. Lakin cəhd edib, cəhd edib Edə bilməsən, səndən aslı olmayan bir şeylə, ixtiyarın olmadan artıq o əməlin savabını savabı yazılır sənə. O əməlin savabı yazılır sənə. O əməlin savabı yazılır sənə. Məsələn, evdə niyyət elədin işa namazına getmək. Düzdür? Niyyət elədin və cəhd elədin, qardaş deyən kimi. Cəhd elədi nə deməkdir? Getdin, oturdun maşına, hesabladın ki, gedib çatacam. Gördün yolda tıxacdı xacıdır. Səndən asılı idi yoxsa yox, səndən asılı deyil. Cəhd elədin, çalışırsan, bərk gedirsən ki, gedib çatasan işa namazına, gəldin, gördün ki, artıq imam salam verdi mecidə girən kimi. Sən cemaatla namaz qılmanın səbabını qazanırsan. Aydın dexi. Yəni o da niyyət çox əhəmiylidir, yəni. Niyyət çox əhəmiylidir. Ona görə də Tabiin deyir ki, böyük imamlardandır. Əbu Süleyman Rəhiməhullah niyyəti öyrənin. Niyyət övladım var, oğlan uşağı məsələn. Niyyət elə ki, indidən böyüyəndə ümmətə fayda verən alim olacaq. Öyrədəsəm, çalışacaq, falan-falan. Ha hə, böyümür be hələm. Hələ 2 yaşı var. Oturmusan evdə savab qazanırsan. Niyyətinə görə düzdür axı. Ona görə də niyyət əməldən böyüdü bu mənada başa düşüldü. Sən niyyət eləməyi öyrən. Bütün salih əməllərə, xeyirli işlərə niyyət elə. Belə edəcəm, belə edəcəm, belə edəcəm niyyət böyük əməldən. Bu deməkdir. Əməl yəni davranışdır. Əməl? Davranış. Tək davranış yox, qardaşım. Ümumiyyətlə əməl. Bax məsələn oturmusan, düzdür? Niyyət eləyirəm ki, namaz qılacağam axşam. Yüce namazı da indi oturmuşdu, hə? Qılmadın. Səhər səhər durdun. Yatdın qaldın. Bax sən oturmuşdun nə? İndi niyyət eləmişdin nə? Niyyət yəni fikirləşmək, bir əməli etmək istəmək, niyyət eləmək də sənə savab yazıldı. Yatıb qalsandır. Aydın oldu? Onun görə də deyir ki, niyyət etməyi öyrənindir. Və sabaşa düşülmədi e, cəsur sözüm. Elhamdülillah.